Dəqiq və etibarlı xəbər qaynağınız ASTV xəbəri izləyirsiniz. Studiyada Lalə Məmmədovadır. Xoş gördük. Hörmətli tamaşaçılar, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycana rəsmi səfərə gəlir. Türkiyə Prezidenti artıq Naxçıvan Muxtar Respublikasına səfərə yola düşüb. Onu da qeyd edək ki, Prezident İlham Əliyev artıq Naxçıvandadır. Bununla bağlı hadisələrin inkişafını ASTV xəbərdə izləyə bilərsiniz. Diqqətiniz bizdə olsun. İndi isə keçid alırıq digər xəbərlərə. Bugün Xocalı şəhərində Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinləri nümayəndələri ilə görüş keçirilir. Ramin Məmmədov bu ilin mart Prezident İlham Əliyev tərəfindən Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərlə təmaslar üzrə məsul şəxs təyin olunub. Sentyabrın 21-də Yevlax şəhərində keçirilən görüşdə Azərbaycanın konstitusiyası və qanunları əsasında Qarabağın erməni əhalisinin reinteqrasiyası, infrastrukturunun bərpası və fəaliyyətinin təşkil olunması məsələləri üzrə müzakirələr aparılıb. Bəli, elə əməkdaşımız Vüsal Mətləb də hazırda Naxçıvanda hadisələrin inkişafını izləyir və bir qədər sonra onunla canlı bağlantı yaratmağa çalışacağıq. Diqqətiniz bizdə olsun. Davam edirik. Qarabağ bölgəsində yerləşən mərmər zavodunun zirzəmisində gizlədilmiş xeyli sayda silah-sursat aşkar edilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, qanunsuz fəaliyyət göstərmiş bu mülki təyinatlı obyekt uzun müddət hərbi məqsədlər üçün istifadə olunub. Burada müxtəlif çaplı atıcı silahlar, qumbara atanlar, süngü bıçaqları, faqot tank əleyhinə raket kompleksinin idarə olunan raketləri və digər döyüş vasitələri aşkar edilərək götürülüb. Sentyabrın 21-də Yevlax şəhərində Qarabağ bölgəsində yaşayan erməni sakinlərin nümayəndələri ilə keçirilən görüşdə müzakirə edilən məsələlərin həlli istiqamətində təxirəsalınmaz işlər davam etdirilir. Prezident administrasiyasından verilən məlumata görə növbəti addım olaraq Xankəndi şəhərinin Ermənistanın enerji sistemindən ayrılaraq Azərbaycan enerji sisteminə qoşulması təmin edilib. 2021-ci ildə Azərenerji tərəfindən tikilən və Prezident İlham Əliyevin iştirakı ilə istifadəyə verilən Şuşa yarım stansiyasında Xankəndi üçün ehtiyat yuvalar quraşdırılıb. Bu ilin sentyabrın 19-undan etibarən burada əlavə 110 kilovoltluq yüksək gərginlikli dayaqların quraşdırılmasına və Xankəndi xətti ilə əlaqələndirilməsi işinə başlanılıb. Aparılan işlər nəticəsində proses artıq yekunlaşıb. Paralel olaraq Azərenerji və Azərişıq əməkdaşları ötürücü və paylayıcı şəbəkəni mühafizə sistemlərini təftiş etdikdən sonra xəttə gərginlik verilib. Artıq Xankəndidə Azərbaycan işığı yanır. Ötən gün axşam saatlarında Azərbaycan ordusuna məxsus KAMAZ markalı hərbi nəqliyyat vasitəsi Ağdamda minaya düşüb. Müdafiə Nazirliyinin məlumatına görə mövqelərimizin təminat yolunda terror məqsədi ilə əvvəlcədən quraşdırılmış tank əleyhinə minanın partlaması nəticəsində hərbi qulluqçularımız Şadmanov Əkrəm, Yunis oğlu və Seyidov Tural İslam oğlu şəhid olublar. Hərbi qulluqçumuz Əliyev Elvin Talih oğlu isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb yaralı hərbçimizə İlkin tibbi yardım göstərildikdən sonra hərbi tibb müəssisəsinə təxliyə edilib. Vəziyyəti stabildir, həyatı üçün heç bir təhlükə yoxdur. Hadisə ilə bağlı Ağdam Hərbi Prokurorluğunda cinayət işi başlanıb. Qarabağda qalmaq istəməyən erməni əsilli sakinlər Ermənistana tam təhlükəsiz şəkildə gedirlər. Erməni əsilli sakinlər heç bir maniyə ilə rastlaşmadıqlarını deyirlər. Üstəlik yollarda nəqliyyatla bağlı yaranan problemlərinə Azərbaycan polisi dərhal köməklik göstərir. Burada bir nasaz maşın var və polislərimiz də onlara kömək edir. Maşınızda nə problem əmələ gəlib? Kömək edirlərmi sizə? Hamısı kömək edirlər. Necə davranırlar? Yaxşı, bizə də körək verirlər. Hər şey verirlər. Narazılığınız yoxdur ki? Nə, heç nə.
Hardan gelirsiniz? Marzagir'den geliriz. Ağdere'den. Ağdere'den gelirsiniz. Azerbaycan vətəndaşlığını kabul edəcəksiniz mi? Azerbaycan vətəndaşı olmak istəyirsiniz mi? Ha, mən istəyirəm, biz istəyirik. Neçə il idi ki siz Ağdərədə yaşayırdınız? 9 ildi. Əvvəl harada yaşamışsınız? Yerevan'da bu. Ruska, bəcə, Varsenista bu. Ha, Yerevan'dan geldiniz, Ağdərədə məskunlaşdınız. Və sonra da? Sonra da bax belə də gedirik. Onu da bilmirdiniz ki siz başqa dövlətin torpağında məskunlaşırsınız? Hazır, nə bilim, hamı deyirlər gedik, deyirlər qalak, bilmirik nə elik. Ağdərədə çox uydu mu ki, İrəvandan sonra da məskun gəlib orada Ağdərədə məskunlaşanlar? Ha, ha, bir iki, dua dişkilə bir ya burada. Pis, mən görmədim. Bunu siz dediniz, qeyd edir ki, Ağdərədə yaşayıb 9 ildir İrəvandan Ağdərəyə köçüb və qeyd edir ki, Azərbaycan əskəri, istər polisimiz olsun, kömək eləyirlər, çörək veriblər, dəstək olurlar. Azərbaycan yenə sülh əlini uzadır və Qarabağda yaşayan ermənilərə vətəndaşlıq təklif edir və bildirir ki, əgər vətəndaşlığı qəbul edib yaşamaq istəyənlər buyursun, yaşasınlar. Sağ olun, qədər. Mən əzizim, sizlə çox-çox sağ olun deyirəm. Laçın sərhəd buraxılış məntəqəsində Qarabağdan getmək istəyən erməni əsilli sakinlərin Ermənistana təhlükəsiz keçidi təmin edilib. Ətraflı Laçına əzam olunan əməkdaşımız Rövşən İlyasovun video materialında. Laçın sərhəd buraxılış məntəqəsində Qarabağda yaşayan erməni əsilli sakinlərin maniyyəsiz keçidi təmin olunur. Скажите, пожалуйста, какие-нибудь препятствия создаются для вас во время проезда? Нет. Ожидали, нет. Что будет так? Нет. А вдоль дороги есть какие-то препятствия? Тоже нет. А по каким причинам регион покидается? Добровольно или вас выгоняют? Добровольно. Есть какие-нибудь препятствия, когда вы... Нет, никак. Никак. Дороги открыты? Да, нормально. А по какой причине покидается регион? Регион? Да. Хочу там жить. Nara gelirsiniz? Yerevan. Yerevan'a gelirsiniz? Nereden gelirsiniz? Martuna. Martuna, Kocaman. А скажите, пожалуйста, на всем пути исследования какие-то препятствия для вас создаются для проезда или спокойно пропускают? Спокойно. Спокойнее, спокойнее. Никаких проблем, ничего? Нет, нет, нет. А почему уезжаете? Почему уезжаете? Ну, азербайджанское государство сказало, что обеспечит все права, все возможные, все условия для вас. Наверное, обратно приедем. Приедете? Да, конечно. Счастливого пути. Конечно, приедем, да. Счастливого пути. Спасибо. Bəli, gördüyünüz kimi erməni əsilli vətəndaşlar da, sakinlər də onu qeyd edirlər ki, hamı çıxıb gedir, biz də kütləvi şəkildə onlara qoşulub çıxıb gedirik. Вам сказали, что нужно покинуть? Да. А кто сказал это? Ну, народ, да, все покинули, мы тоже покинули. Сейди Баличан-то. Hansı район? Askeran район. Askeran район, да. Çoxdan yaşayırsınız orada? Anadan olmasın. Bəs niyə gedirsiniz? Bəs niyə gedirsiniz? Nə bilim, gedirik də. Kim dedi gedin? Kim dedi gedin? O, bilmirəm. Hamı gedir, mən də gedir. Azərbaycanlılar haqqında nə deyə bilərsən? Bir tək yaxşılığı. Bax, indi burada gedirsiniz. Ermənistanda harada yaşayasınız? Bilirsiniz, hara gedirsiniz? Gedəcəm Rusya. Hə, Rusya gitmək istəyiniz var. Problem olmadı yolda. Her şey. Yok. Bizim askerler, gömrük, hiç yok. Hiçbir problem yok.
Bugün Xocalı şəhərində Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərin nümayəndələri ilə görüş keçirilir. Və xəbər verdiyimiz kimi Ramin Məmmədov bu ilin martında Prezident İlham Əliyev tərəfindən Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərlə təmaslar üzrə məsul şəxs təyin olunub. Sentyabrın 21-də Yevlax şəhərində keçirilən görüşdə Azərbaycanın konstitusiyası və qanunları əsasında Qarabağın erməni əhalisinin reinteqrasiyası, infrastrukturunun bərpası və fəaliyyətinin təşkil olunması məsələləri üzrə müzakirələr aparılıb və qeyd edək ki, əməkdaşımız hazırda hadisələrin inkişafını izləyir və irəliləyən dəqiqələrdə bununla bağlı biz sizə ətraflı məlumatları çatdıracağıq. Hazırda isə studiyamızın qonağı var, siyasi şərhçi Zaur Məmmədov qonağımızdır. Zaur bəy, xoş gördük sizi, hər vaxtınız xeyir. Zaur bəy, hadisələrdən xəbərdarsınız. Bu Qarabağdakı son hadisələri necə dəyərləndirirsiniz? Bəli, bildiyiniz kimi təxminən bir neçə gün əvvəl görüş keçirilmişdi Yevlaxda və Yevlaxdan sonra əlbəttə ki, mühim məsələlərin müzakirə ediləndən sonra onların həyata keçirilməsi istiqamətində əsaslı işlər aparıldı və biz bu əsaslı işləri son bir neçə gündə gördük. Bu nədən ibarət idi? Birincisi, əlbəttə ki, ən önəmlisi bizim üçün, bütün Cənubi Qafqaz üçün bu erməni hərbi birləşmələrinin tərk silah edilməsi ilə bağlıdır. Çünki bir çoxları düşünürdü ki, heç də bu çağırışla bağlı bütün məsələlər həllini tapmayacaqdı. Lakin erməni hərbi birləşmələri demək olar ki, bütövlükdə tərk silah edilməkdədir. Təbii ki, bu bir qədər vaxt aparacaqdır, amma öz-özündə bu prosesi artıq start verilibdir və 10 minlərlə artıq silah, Azərbaycan tərəfi bunu statistikalarla da məlumat yayıb, təhvil verilibdir. İkinci istiqamət bu erməni separatçılarının siyasi inzibati institutları ilə bağlıydı. Çünki bizim vətəndaşlarımızı da maraqlandıran suallardan biri budur. Və onlar da dünən bir daha etiraf etdilər ki, əsas məsələləri, yəni ermənilərin köç məsələsini və digər xırda məsələləri həll etdikdən sonra bu məsələdə tamamilə həyata keçirəcəkdir. Artıq qondarma Respublikanın heç bir orada parlamentindən, heç bir institutundan söhbət gedə bilməz. Bu da məsələ əlbəttə ki, həllini tapmışdır. Üçüncü məsələ məhz erməni mülki əhalisinə bağlı idi. Onlara humanitar yardımların edilməsi, onların evlərinə geri dönməsi və yaxud Qarabağı tərk etməsi ilə bağlı. Burada da Azərbaycan tamamilə könüllü proseduru ortaya qoydu. Təbii ki, biz kimisə güclə nə Qarabağda saxlaya bilərik, nə də güclə Azərbaycanın fikri yoxdur ki, erməni rezidentlərini bölgədən çıxarsın. Bununla bağlı anlayış ondan ibarət idi ki, burada könüllü əsaslarla kim nəyi necə istəyir, onu edəcəkdir. Və artıq məlumatlar yayıldı ki, dünən axşam və bugün səhər saatlarında bunu erməni mənbələri yeri gəlmişkən yayıldı ki, 1000-1500, hətta 5000 rəqəmləri çəkilir ki, erməni rezidentləri artıq müxtəlif yollar vasitəsilə Ermənistana getmişdir. Onların bir çoxu Rusiyaya, çünki orada qohumları yaşayır və digər qərb ölkələrinə və s. kimi ölkələrə gedəcəklər. Burada prosedur ondan ibarət olacaq ki, mən düşünürəm. Çünki xüsusilə bu da hər kəsi maraqlandıran suallardan biridir. Kimlər 1980-ci illərin sonlarına qədər Qarabağın dağlıq hissəsində yaşayırdılar? Çünki bir çox şəxs sonradan köçmüşdü. Suriyadan, Livandan, yaxın şərq ölkələrindən köçürülmüşdü. Onlar Qarabağdakı rezidentlər sayıla bilər. Onlar Qarabağda vətəndaşlığı almaq üçün əlbəttə ki, həmin o aşılmış prosedurdan istifadə edə bilməyəcəklər. Çünki onlar heç zaman Qarabağda yaşamayıblar və qanunsuz olaraq Azərbaycana gəliblər. Amma o şəxslər ki, hansılar ki, 1980-ci illərin sonlarına qədər Azərbaycanın Dağlıq Qarabağ müxtəlif vilayətində yaşayırdılar, Azərbaycanın SSR-nin tərkibində, onlarla bağlı əlbəttə ki, yol xəritəsi olacaqdır və bugünkü Xocalı görüşündə də həm bu məsələlərin müzakirəsi, həm təhlükəsizlik məsələsinin müzakirəsi, həm orada qondarma separatçı deməli, separatçıların aqibəti məsələsi, amnisiya məsələsi düşünürəm ki, mütləq şəkildə müzakirə edilməkdədir. Bəli, Zaur bəy, üzr istəyirəm. Təbii ki, müzakirəmizi davam edəcək. Biz hazırda Naxçıvana bağlanırıq. Xəbər verdiyimiz kimi, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Naxçıvana rəsmi səfərə gəlir və hazırda bizim əməkdaşımız Vüsal Mətləb birbaşa bağlantıdadır. Səfərin təfərrüatlarını ondan eşidəcək. Vüsal, hər vaxtınız xeyir, efirdəsiniz. Salam Lalə, xoş gördük sizi. Bəli, Naxçıvandan salamlayırıq.
bir neçə dəqiqə sonra Naxçıvanda növbəti tarixi anlara şahidlik eləyəcəyik. Belə ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bir neçə dəqiqə sonra hazırda biz Naxçıvan Beynəlxalq Hava Limanındayıq. Burada Türkiyə Prezidentinin Azərbaycan Prezidenti İlham Əliyev tərəfindən rəsmi qarşılanması olacaq. Bu səfərin şübhəsiz həm də rəmzi mənası var, xüsusilə iki mənada. Birincisi, yeni reallıqlar fonunda, həm də o kontekstdə ki, Azərbaycanın antiterror, lokal antiterror tədbirləri fonunda bölgədə yeni reallıqlar yaranıb və məsələ ondan ibarətdir ki, Zəngəzur dəhlizinin reallaşması ilə də bağlı yeni çağırışlar var idi və yeni reallıqlar fonunda bu çağırışın həyata keçməsi daha real görünür. Bu iki reallıq fonunda Rəcəb Tayyip Erdoğanın məhz Naxçıvana səfəri həm də rəmzi məna kəsb eləyir. Çünki Naxçıvan Türk dünyasının qapısı, Şərq dünyasının qapısı kimi müxtəlif mənbələrdə adlandırılıb tarixən və bu gün də bu faktiki olaraq belədir. Zəngəzur dəhlizi məhz Azərbaycanın əsas hissəsi ilə Naxçıvanı birləşdirməklə yanaşı, həm də Türk coğrafiyasının birləşməsi demək olacaq. Ümumiyyətlə, Türkiyə-Azərbaycan əməkdaşlığı bu görüşlərdə bugün burada Naxçıvanda keçiriləcək müzakirələrdə diqqət mərkəzində olacağı gözlənilir və bu əməkdaşlığın təkcə iki ölkə, iki xalq üçün yox, ümumilikdə bölgə üçün, hətta bir qədər də geniş götürsək, beynəlxalq miqyasda əhəmiyyəti olduqca böyüdür. Çünki Türkiyə və Azərbaycanın birgə həyata keçirdiyi enerji və nəqliyyat layihələri bugün görürük ki, mübaliğəsiz deyə bilərik ki, Avrasiyanın həm enerji, həm də nəqliyyat xəritəsinə yeni dizayn verir. Beləliklə, hər halda səfər bir sıra tədbirlərlə müşahidə olunacaq. Birincisi, bir saat ərzində bu rəsmi qarşılanmadan sonra liderlərin müzakirəsi olacaq. Baxmayaraq ki, liderlər sıx təmasdadırlar, onların sıx görüşləri olur ancaq, bu görüşün bu qədər davam etməsi, yəni proqramda bu cür nəzərdə tutulması həm də yeni reallıqlar fonunda aparılmalı olan müzakirələrdən xəbər verir. Daha sonra dövlət başçılarının bir sıra tədbirlərdə iştirak eləyəcəyi, eyni zamanda bir tədbiri xüsusi vurğu ilə qeyd eləyək ki, Naxçıvan İğdır qaz boru kəmərinin təməl qoyma mərasimi olacaq və bu həm də ondan xəbər verir ki, Türkiyənin Naxçıvanın enerji təhlükəsizliyində hələ 90-cı illərin əvvəllərində Naxçıvanın blokadada, eyni zamanda enerji blokadasında olduğu dövrdə oynadığı həlledici rol bu gün də davam edir. Şübhəsiz, Azərbaycan bu gün özü Avrasiyanın enerji təhlükəsizliyinə, Avropanın enerji təhlükəsizliyinə, eyni zamanda Türkiyənin enerji təhlükəsizliyinə mühüm töhfə verir və Cənub qaz dəhlizinin genişləndirilməsi fonunda bu qaz boru kəməri vasitəsilə Naxçıvanın təhsizi də mümkündür. Belə biz hələlik qonağın qarşılanma mərasimini gözləməliyik və yəqin ki, günün sonraki saatlarında bağlantılarımızda aparılan müzakirələrin detallarını sizə təqdim etməyə çalışacaq. Hələlik bizdən bu qədər. Təşəkkür edirik sizə. Vüsal əməkdaşımız Vüsal Mətləb Naxçıvandan bizimlə birbaşa bağlantıda idi və bizim studiyamızın qonağı ilə müzakirələrimiz davam edir. Studiyamızın qonağı isə siyasi şərhçi Zaur Məmmədovdur. Zaur bəy, gördüyünüz kimi artıq cənab Erdoğanın bir qədər sonra Naxçıvana səfəri başlayacaq. Ümumiyyətlə, tarixən Azərbaycan və Türkiyə bir-birlərinə sıx dərin tarixi köklərlə bağlıdır. İstərdik ki, sizin şərhinizdə bugünkü səfərin həm məqsədi, məramını, xüsusilə bu liderlər səviyyəsində bu dostluğu sizin şərhinizdə işitmək maraqlı olar. Bu, əlbəttə ki, olduqca vacibdir. Düzdür, Azərbaycan və Türkiyə tarixən daim bir-birinin yanında olublar. Ələxsus biz son 100 ildən çox bir Ankara və Bakı arasındakı münasibətlərə nəzər salsaq, görərik ki, hələ 100 il əvvəl, 102 il əvvəl Azərbaycanda olan məsələlərə necə həssaslıqla Türkiyə yanaşırdı. Onların çətin durumları olmasına baxmayaraq, 1918-ci ildə elə hal-hazırda yaşadığımız sentyabr ayında məlum idi ki, Bakı işğal altındaydı, onlar Bakını işğaldan azad etdilər. Bunu da xüsusilə vurğulamaq lazımdır, çünki biz daha çox bəzən beynəlxalq, belə deyək də, miqyasda xarici ayrı ölkələrin diplomatları və tarixçiləri düşünürlər ki, Ermənistan Azərbaycana qarşı ərazi iddiası sadəcə qarar bağla bağlı idi. Amma fakt ondan ibarətdir ki, onlar Bakıya da iddia edirdilər və faktiki olaraq 1918-ci ilin sentyabrın 15-nə qədər Bakı da işğal altındaydı və Türk ordusu Bakını işğaldan azad etdi. Daha sonra, bir qədər əvvəl elə bu hadisənin 105 illiyini qeyd etdik. Bəli, bu çox vacib, əlbəttə ki, əlamətlər bir təqvimdir və hər kəs bunu bilməlidir. Və daha sonra 1921-ci ilin mart və həmin ilin oktyabr aylarında çox məlum Moskva və Qas müqavilələri oldu və yeri gəlmişkən həmin o Moskva və Qas müqavilələri ilə Naxçıvan Muxtar Respublikasının bütövlüyü, onların, onun sərhədlərinin toxunulmazlığı
tanındı. Hı -hı. Və əgər bugün artıq oktyabr, sentyabrın 25-idirsə, bir neçə həftə sonra, iki həftə sonra həmin o məhz Qars müqabiləsinin biz 102-ci il dönümünü yaşayacağıq. Və bugün budur Rəcəb Tayyib Ərdoğan Naxçıvanda onun Azərbaycan prezidenti ilə görüşü olacaqdır. Və əgər zamanında Qars müqabiləsi olmasaydı, Naxçıvan Muxtar Respublikasının əraziləri məsələsi də sual altında olacaqdı. Necə ki, Zəngəzuru həmin dövrdə, necə ki, Göyçəni iki yerə parçaladılar və böyük hissəsini Qərbi Zəngəzuru bütövlükdə verdilər, Ermənistan SSR-yə və Göyçəni bütövlükdə Ermənistan SSR-yə verdilər. Eyni aqibəti Naxçıvandır, mən əminəm ki, yaşayacaqdır. Əgər Türkiyə müdaxilə etməsəydi və Qars müqabiləsi imzalanmasaydı. Düzdür, 1920-ci və 30-cu illərin sonlarına qədər Şərur Dərələyəz mahalının bir hissəsi, bəzi kəndlər həm Şahbuz istiqamətində, həm Şərur istiqamətində, həm Ordubad istiqamətində tamamilə qeyri-qanuni şəkildə SSR rəhbərliyi tərəfindən Ermənistan SSR-yə verildi. Amma mən düşünürəm, bunun da zamanı gələcək və buna da Ermənistan tərəfi cavab verəcəkdir. Və ən nəhayət, müstəqillik dövrü. Bilirsiniz, burada mütləq şəkildə liderlər arasında münasibətləri qeyd etmək lazımdır. Burada mütləq şəkildə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın yeni Türkiyə modelini ortaya qoymaq lazımdır. Çünki 50 il əvvəl, 40 il əvvəl, 30 il əvvəl Türkiyənin bəlli imkanları var idi və bu imkanlar məhdud idi. Amma Türkiyənin bu məhdud imkanlara baxmayaraq bugün, Rəcəb Tayyib Ərdoğanın etdikləri, onun prinsipial mövqe ortaya qoyması, onun təkcə Qafqazda yox. Hətta bu ölkə bugün yaxın Şərq və Afrikada dünyanın əsas üç gücündən biri rolunu oynamaqdadır. Bugün biz bilirik ki, Türkiyə Fransanı Afrikadan sıxışdırıb çıxardı və bunun da nəticəsidir ki, dünən Macron Fransız televiziyasından müsahibəsində qeyd etdi ki, onlar öz qoşunlarını yeni ilin sonuna, daha doğrusu yeni ilə qədər Nigerdən çıxardacaqlar. Bu nə deməkdir? Hal-hazırda bilirsiniz ki, Çin, Rusiya, Amerika Birləşmiş Ştatları, Fransa, Almaniya ciddi şəkildə Avropa, Afrikada öz hansısa ölkə neo müstəmləkəçilik siyasətini həyata keçirir, hansı ölkə orada iqtisadi maraqlarını həyata keçirir. Türkiyə isə həmin ölkəyə, bölgəyə sabitlik gətirir. Azərbaycanla bağlı da mən niyə həmin o ölkələri götürürəm, bəlkə də biraz geniş çıxıram. Ona görə ki, biz bilək Türkiyənin hədəfləri nədən ibarətdir və Türkiyənin gücü nədən ibarətdir. Çünki Cənubi Qafqazdakı proseslər ümumdünya qlobal proseslərindən kənarda təhlil edilə bilməz əlbəttə ki. Və Cənubi Qafqazla bağlı 44 günlük müharibədən sonra necə ki, Türkiyə Prezidenti Bakıya səfər etdi, hərbi paradda çıxış elədi, Şuşa bəyanaməsinə biz yayda imza attıq. Bu dəfə də həmin o uğurlu, Vüsal bəyində qeyd etdiyi kimi, antiterror tədbirlərindən sonra əlbəttə ki, Ankara bir daha Azərbaycanın yanına gələrək, Azərbaycanla bir yerdə olduğunu göstərdi və bu xüsusilə həm də ona görə vacibdir ki, Naxçıvan və ümumilikdə Azərbaycan hal-hazırda bəzi bölgə ölkələrinin, belə deyək də, hədə qorxu gəlmək istədiyi və müxtəlif məsələlərlə manipulyasiya etmək istədiyi coğrafiyalardan biridir və 44 günlük müharibədən sonra xüsusilə Naxçıvanla bağlı bəlli ölkələrin təhdidləri, hal-hazırda davam etməkdə olan müxtəlif ölkələrin mütəmadi olaraq bəyanatları ki, onlar sərhədlərin dəyişilməsinə icazə verməyəcəklər, əlbəttə ki, onlar başa düşməlidirlər ki, ortada Türkiyə var və Türkiyənin gücü, Türkiyə-Azərbaycan birliyinin gücü nəyə qadir olduğunu göstərmiş oldu. Azərbaycan və Türkiyə diyaloğu ona gətirib çıxartdı ki, biz bəlkə vaxtından da tez, gözlənildiyindən də tez artıq Xankəndindəyik və Xankəndi hansı ki 1988-ci ilin sentyabrın 15-20 tarixlərində azərbaycanlılardan boşaldılmışdı. Elə sentyabrın 19-20-si tarixində, artıq 2023-cü ildə o azərbaycanlılara qayıtdı və ora qondarma şəkildə gələn, orada heç vaxt yaşamayan o separatçıların oranı tərk etməsi və yerli əhalinin orada qalması ilə nəticələnəcəkdir. Yəni, bütün bunları belə xülasə şəklində qeyd etmək olar ki, mən düşünürəm ki, bu həm rəmzi xarakter daşıyır bu səfər, amma bu səfərin ən əsas məğzi onun nəticələri ilə bağlıdır. Düzdür, bizim səfərin
çərçivəsində müzakirə ediləcək məsələnin detalları ilə bağlı hələlik məlumatlarımız yoxdur. Bəli. Amma mənim fikrim ondan ibarətdir ki, Azərbaycan və Türkiyə Zəngəzur dəhlizindən bağlı konkret olaraq əməli adımlar atacaqlar. Bəli, elə istərdik o mövzuya da siz toxunasınız Zəngəzur Zəngəzur dəhlizindən bağlı. Onu qeyd etmək lazımdır ki, bu strateji çox vacib yoldur və Qafqazın hətta ürəyidir Zəngəzur. Bunu biz aydın şəkildə qeyd edə bilərik. Və bu istiqamətdə təsadüfü deyil ki, bu coğrafiyanın o qədər əhəmiyyətli olması ona gətirib çıxartmışdı ki, düz 100 il əvvəl 1919-cu ildə Amerika Birləşmiş Ştatları okeanın o dünyasının, okeanın o tərəfindən daha doğrusu Cənubi Qafqazda məhz həmin o nöqtəyə sahiblənmək üçün Azərbaycan və Ermənistan arasında müharibə bəhanəsini əsas gətirərək bir müddət protektorluğu öz üzərinə götürmüşdü. Yəni himayədarlığı öz üzərinə götürmüşdü. Daha sonra əlbəttə ki SSR gəldi, Rusiya gəldi və Amerika Birləşmiş Ştatları və Britaniya bölgəni tərk etdi. 1990-cı illərin əvvəllərində də eyni məsələ idi. Baxmayaraq ki Qarabağda müharibə davam edirdi, dünya birliyi Zəngəzurun gələcəyi ilə bağlı müzakirələr aparırdı. Və hətta 1999-cu ildə Azərbaycan və Ermənistan liderlərinə təqdim olunan Qobl tərəfindən, Paul Qobl hansı ki Amerikanın məşhur diplomatlarından biridir. Məhz Zəngəzurla bağlı da, Mehri ilə bağlı da, Mehri və Qarabağ məsələsi ilə bağlı demək layihələr təqdim edilirdi. Təklif daha doğrusu var idi. Hansı ki məlum hadisələr baş verdi və həmin təkliflər sıradan çıxdı. Ermənistan parlamentində 1999-cu ildə terror və s. kimi. Və bugün hal-hazırda bizim istəyimiz nədən ibarətdir? Bölgə tarixə qovuşmalıdır. Bəli. Bölgə tarixi gerçəkliyə qovuşmalıdır və biz sülh yolu ilə işğal etmədən kiminsə torpağını, kiminsə belə deyək də hərçənd ki yeri gəlmişkən 1921-ci ilin 30 dekabr və 1 dekabr tarixlərində həmin bölgə Azərbaycandan qanunsuz şəkildə ayrılaraq Ermənistana verilmişdi və bugünkü bəzi ölkələr ki, qeyd edəndə ki, bizim ermənilərlə sərhədimizi heç kəs poza bilməz və sərhədlər dəyişilməzdir. Həmin şəxslər, həmin o qruplar bəzi dövlətlərdə başa düşməlidirlər ki, məsələn, həmin ilə o ölkənin ermənilərlə heç vaxt sərhədi olmayıbdır. Hı hı. Və tarixən Zəngəzurda hər zaman azərbaycanlılar yaşayıbdır. Təkcə bir faktı qeyd edir. 1921-ci ilə 30 noyabr tarixində, əlbəttə ki, 1828-ci ildə əgər bölgədə 5% ermənilər var idisə, artıq 1921-ci ildə vəziyyət dəyişmiş, amma yenə də bölgədə 80%-dən artıq azərbaycanlı var idi, 20% isə erməni və digər xalqlar, tayfalar, etnik qruplar yaşayırdı. Daima Zəngəzur torpağı Azərbaycan torpağı olubdur. Mehrinin, Nüvədinin, Qarakisənin, Gorusun heç bir fərqi yoxdur. Ordubaddan, belə deyək, Zəngilandan, Cəbrayıldan onlar hamısı bitişik olublar. Və bizim də istəyimiz nədən ibarətdir? Əgər Qarabağ məsələsi həllini tapırsa, əgər Qarabağda erməni əhalisi yaşayırsa, əgər Azərbaycan və Ermənistan arasında hər kəs sülhdən danışırsa, o zaman gəlin kommunikasiyaları da açaq və yeni yola, yeni proseslərə qədəm qoyaq. Bəli, Zaur bəy, illərdir Türkiyə ilə Azərbaycan nəqliyyat layihələri ilə bərabər eyni zamanda enerji layihələrini də çox uğurla icra edir və bu gün də Azərbaycan-Türkiyə dövlət başçılarının iştirakı ilə İğdır-Naxçıvan qaz kəmərinin təməl qoyma mərasimi gözlənilir. Bu layihə hansı dividendləri qazandıracaq? Azərbaycan və Türkiyə arasındakı enerji anlaşmaları, enerji siyasəti daha çox bu maya qaz və neftə aid edilir təbii ki. Bu İsrailə qədər, bu İtaliyaya qədər, yəni ən mən uzaq coğrafiyaları nəzərdə tuturam, bir bölgələri əhatə edən Avrasiyanın orta xətti üçün çox vacib geoiqtisadi layihələrdir. Və bu layihələr biz görürük ki, uğurla həyata keçirilir. Hal-hazırda TANAP-ın da, TAP layihələrində də maye qazının həcminin artırılması istiqamətində işlər aparılır və artıq da məqsəd ondan ibarətdir ki, 2027-ci ilə qədər bir neçə dəfə biz daha çox təbii maye qazın demək Avropa nəqlini görəcək və həmin ölkələrin yeri gəlmişkən sayı da
artıcı olarak yerleri genişlenir ve biz bu enerji siyasetinin mahiyetini ve enerji siyasetinin nəticələrini de görmekteyiz. Biz bunu BMT Təhlükəsizlik Şurasında Albaniyanın qisminde, Balkan ülkeleri qisminde gördük. Çünkü biz artık Azerbaycan, Balkan ülkelerine, Şərqi Avropa ülkelerine, məhz Türkiye vasitəsilə müxtəlif transit xətləri həyata keçirirdi. Bundan sonra bilirsiniz ki, artık yeni Qaradəniz vasitəsilə biz daha yeni artık onlarla layihələrin həyata keçirməsi üzrə artık layihələr var və həyata keçirəcək. O ki, qaldı İqdır istiqamətinə, Naxçıvan və həmin o bölgə ilə təbii qaz məsələsinə. Bu, əlbəttə ki, çoxdan olmalıydı. Lakin bilirsiniz ki, bir sıra çağırışlar var idi ki, bölgədə mani olurdu. Və düşünürəm ki, bu ilk mərhələdir. Bundan sonra, əlbəttə ki, Naxçıvandan mən Zəngəzur dəhlizi vasitəsilə Azərbaycan və Türkiyə arasında biz kəmərlərin çəkilişini gələcəkdə görə bilərik. Bu, həm də Azərbaycanda enerji təhlükəsizliyi və enerji xətlərinin diversifikasiyası, onların təhlükəsizliyi və mümkün təhdid və təhlükələrdən qorunması üçün çox yaxşı hazırlanmış və heç kimə qarşı əlbəttə ki, yönəlməmiş, sülhü və əminamanlığı təcəssüm etdirən bir layihələrdir ki, sözsüz ki, bu layihələr hansı ölkənin əvvəlsindən geçəcəksə, həmin ölkələr də böyük dividendlər əldə etmiş olacaqlar. Sarı bəy, müzakirələrimizi davam etdirəcəyi hazırda tamaşaçılarımıza bir süjeti təqdim edəcək. Azərbaycan Qarabağ zəfəri ilə bölgədə yeni reallıqdan sonra qardaş dövlət Türkiyə ilə birgə regionun gələcəyini müəyyənləşdirir. İrəli sürülən Zəngəzur dəhlizi bölgə dövlətləri ilə yanaşı bütünlükdə Türk dünyasını eyni zamanda qitələri birləşdirəcək. Bəli, təxminən 3 il əvvəl bu məsələ gündəmə gələndə belə deyilirdi. Zəngəzurdan çıxıb Avropaya, Asiyaya gedə biləcək. İndi həmin tarix yaxınlaşır. Qardaş dövlətlər Prezident İlham Əliyev və Prezident Rəcəb Tayyip Ərdoğanın liderliyi və şəxsi nüfuzu ilə yeni tarix yazır. Davamı əməkdaşımız Südabə Cahangirlinin şərhində. İkinci Qarabağ savaşından sonra Türkiyə-Azərbaycan qardaşlığı birliyi daha da yüksək illəyə qaldı. Hər yerdə Azərbaycan və Türkiyə bayraqları bir yerdə dalğalanır. Bu, ürəkdən gələn duyğulardır. Bu, əcdadlarımızdan qalan mirastır, onların vəsiyyətidir və bu, zəmanəmizin tələbidir. Bizlər məlali də, sevinci də bir olan sözdə deyil, özdə qardaş olan iki dövlətiz, iki xalqız. Göklərdə nazlı-nazlı dalgalanan hilallərimiz gibi bizler aynı inancı paylaşan asil bir milletin mensuplarıyız. Bundan sonra bölgede giden işler elbette ki Türkiye ve Azerbaycan'ın faal iştirakiyle ve izniyle aparılacak. Bakı ile Ankara karşıdaki daha büyük hedeflerine doğru inanla ilerleyir. Çoxşaxəli əməkdaşlıq, strateji tərəfdaşlıq 2021-ci ildə imzalanan Şuşa bəyannaməsi ilə həm də müttəfiqlik əsasında inkişaf edən və möhkəmlənən Azərbaycan-Türkiyə münasibətləri tarixi zirvəsini yaşayır. Şuşa bəyannaməsi ilə müttəfiqlik səviyyəsinə yüksəltdiyimiz ilişkilərimizi hər alanda geliştirmə kararlılığındayız. Şuşa başkonsolosluğumuzu istədiyiniz zaman açmaya hazırız. Qardaş dövlətlərin sarsılmaz birliyi, uğurlu əməkdaşlığı, yeni strateji planları, nəhəng layihələri ən nəhayət müəllifliyi ilə bölgənin gələcəyi müəyyənləşir. Azərbaycanla Türkiyənin indiyədə qlobal səviyyədə birgə reallaşdırdığı uğurlu işbirliyi bunun ən yaxşı nümunəsi və təcrübəsidir. Azərbaycanla Türkiyənin siyasi təşəbbüsləri, iqtisadiyyat, enerji, nəqliyyat sahələrindəki işbirliyi regional çərçivədən çıxaraq beynəlxalq səviyyəyə yüksəlib. Qlobal məkanda siyasi nüfuz qazandıran, iqtisadi qüdrətini şərtləndirən TAP, TANAP və digər nəhəng beynəlxalq neft-qaz layihələri Avropanın enerji xəritəsini dəyişib. Siyasi və iqtisadi əhəmiyyəti günü-gündən artan Bakı-Tbilisi-Qars nəqliyyat kommunikasiya layihəsinin isə coğrafi məkanı getdikcə genişlənir. Azərbaycanla Bakı-Tiflis-Ceyhan, Bakı-Tiflis-Kars ve Tanap gibi
dev projeleri beraberce tamamladık. Bu projeler ülkelerimizle birlikte tüm bölgenin refahına ve istikrarına katkı sağlıyor. Südabe Cahangirli, Namik Hüseynov, Aslında Haber. Bəli, biz studiyamızın qonağı, siyasi şərhçi Zaur Məmmədovla müzakirələrimizi davam etdiririk. Zaur bəy, iki ölkə arasındakı münasibətlərdə hərbi əməkdaşlıq da prioritet istiqamətlərdən biridir və məlumdur ki, Şuşa bəyannaməsində iki ölkənin müstəqillik, suverenlik, ərazi bütövlüyü, sərhədlərin toxunulmazlığı prinsipi əksini tapıb və Azərbaycan və Türkiyə rəsmən müttəfiqdirlər. İstərdim bu məsələyə də münasibət bildirəsiniz. Əlbəttə ki, əsas elə məsələ hərbi təhlükəsizliklə bağlı, ölkələr arasındakı hərbi texniki əməkdaşlıqla bağlıdır. Və bugün bizim münasibətlərimizə qısqananlar yaxşı olardı ki, son 30 ildə Azərbaycanla bağlı apardıqları səhvlərdən nəticələr çıxarsınlar və bu səhvləri bir də təkrar etməsinlər. Niyə Azərbaycan və Türkiyə başa düşdülər ki, onlar hərbi texniki inteqrasiyanı o qədər sıx etməlidirlər ki, faktiki olaraq bir dövlət modelindən söhbət keçsin. Ona görə ki, həmin ölkələr Azərbaycanı təhdid edirdilər. Ona görə ki, həmin ölkələr erməni məsələsini özlərinin qırmızı çizgisi hesab edirdilər. Ona görə ki, həmin ölkələr Azərbaycanın ağrılı, acısı vaxtında, kədərində Bakının yanında olmaqdansa, müsəlman qardaşlarının yanında olmaqdansa, separatçılığa qarşı mübarizə aparmaqdansa, onlar tam əksinə olaraq bölgədə işğal vaxtı, status quo-nun uzun müddət qalması üçün əllərindən gələni edirdilər. Belə olan təqdirdə, əlbəttə ki, Azərbaycan balanslı siyasətini aparmaqda davam etdirdi. Əlbəttə ki, Azərbaycan xarici siyasət fəlsəfəsində öz oturuşmuş siyasətini aparmağa davam etdi. Amma artıq bu dəfə radikal seçimlər etmək lazım idi. Zaur bəy, çox üzr istəyirəm. Artıq ekranlarda biz Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın təyyarəsinin Naxçıvan Hava Limanına yaxınlaşdığını görürük. Bir qədər sonra Türkiyə dövlət başçısının təyyarəsi Naxçıvan Hava Limanına enəcək. Bir qədər sonra liderlərin görüşü baş tutacaq və bir çox məsələlər. Bu tarixi gündür. Bu tarixi gündür. Həmin o təyyarənin düşməsini təsadüfən Azərbaycan Dövlət Televiziyası canlı şəkildə yayımlamır. Təsadüfən cənab prezident bugün Naxçıvanda prezident Erdoğanı qarşılamır. Bütün bunlar təsadüf deyil. Bu Şuşa bəyannaməsindən sonra elə Şuşadakı görüş kimi, tarixi görüş kimi çox əhəmiyyətlidir. Və əgər 15 iyun Azərbaycan üçün çox önəmli gündür. 2021-ci ildə Şuşa bəyannaməsinə imza ataraq həmin dövr üçün gələcək prioritetləri və gələcək 10 illər üçün gələcək prioritetləri iki lider həyata keçirməyə başladılarsa, bu Naxçıvan görüşü də antiterror həmin o hədəflərindən sonra gələcək yaxındakı aylarda, yaxındakı bir neçə ildə, ələ xüsusilə 2025-ci ilə qədər Azərbaycan və Türkiyənin Qarabağla bağlı, Zəngəzurla bağlı, ümumilikdə bölgə ilə bağlı əsas hədəflərinin müzakirə ediləcəyi və həmin hədəflərlə bağlı çox vacib qərarların veriləcəyi bir səfərdir. Əlbəttə ki, səfərin əsas hissəsi, səfərdə demək ki, müzakirə edilənlərlə bağlı ictimaiyyətə məlumat veriləcəkdir. Təbii ki. Amma həmişəki kimi, bütün ölkə liderləri arasında olan görüşlərdəki kimi əsas məqs və gələcəklə bağlı planlar məhz bağlı qapılar arxasında müzakirə ediləcək və orada da çox vacib qərarlar çıxarılacaqdır. Bununla nəticəsini mən əminəm ki, hətta biz bir neçə gündən sonra, artıq 2 və 3 gündən sonra başlayaraq görməkdə olacağıq. Bunu biz öz sevinç hisslərimizlə yəqin ki, görəcək, yəqin ki, yox, 100% görəcək. Bu, Azərbaycanın tarixi ilə bağlı olacaq, Azərbaycanın gələcəyi ilə bağlı, Azərbaycanın keçmişi ilə bağlı və Azərbaycanın, deməli, bugünü ilə bağlı olacaqdır. İki ölkə arasında münasibətlərə xələl gətirmək istəyən qüvvələr daim çox olubdur. İki ölkənin yaxınlaşmasına imkan verməmək istəyənlər də var idi. Hətta viza məsələsində Türkiyə vətəndaşları üçün, Türkiyə və Azərbaycan
Azərbaycan arasında hərbi texnik inteqrasiyaya bağlı məsələlərə müdaxilə etmək istəyirdilər. Lakin zaman göstərdi ki, rəsmi Bakı nəyi necə edəcəyini cənab prezidentin də qeyd etdiyi kimi o çox yaxşı bilir və zamanı gəldi. Əlbəttə ki, 10 il əvvəl də bu edilə bilərdi, 15 il əvvəl də, amma həmin vaxt nə kimi risklər var idi və bu gün nə kimi risklər var və nə kimi imkanlar var. Məhz bu gün idi həmin gün. Və bugündən istifadə edərək mən düşünürəm ki, bir çox hədəflər həyata keçirəcəkdir. Gəlin biz təsəvvür edək, artıq Qarabağda separatizm yoxdur. Gəlin təsəvvür edək, yəni bunu biz hətta 5 ay əvvəl belə tezliklə Xankəndində o qondarma strukturların olmayacağını qeyd edə bilərdikmi? 2 həftə əvvəl Ruben Vardanyan Azərbaycanı təhdid edirdi ki, onlar Azərbaycanın tərkibində heç vaxt olmayacaq. Bir həftə əvvəl Fransa prezidenti Emmanuel Macron Azərbaycanı təhdid edirdi ki, o BMT Təhlükəsizlik Şurasında rəsmi Bakının güya ki ermənilərə təcavüzü məsələsini qaldıracaqdır. Evet. Amma onlar nəyə nail oldular? Heç nəyə nail olmadılar. Artıq Azərbaycan bayrağı lazım olan yerlərdədir. Evet. Artıq separatçılar başları aşağı gedir. ASV-nin müxbirinin ermənilərdən aldığı müsahibə də var. Evet. Hər musunun üzü qəmli, kədərli. Əlbəttə ki, biz istəməzdik ki, mülki əhalinin üzündə qəm və kədər olsun. Amma bu qəm, kədər nəyin nəticəsidir? Erməni separatçıların apardığı qeyri-rasional siyasətin, öz şəxsi məsələlərini düşünməyin siyasəti idi. Çünki Azərbaycan vaxtında deyirdik ki, gəlin reinteqrasiya edək, gəlin dialog edək, imtina edirdilər, Bakıya şərtlər qoyurdular. Sonunda gördük ki, həmin şərtlər nədən ibarət olacaqdır. Və ən əsası Türkiyə ilə Azərbaycan münasibətləri həm də üçüncü ölkələrlə Azərbaycan münasibətlərinin daha da sıxlaşmasına və Cənubi Qafqazda, belə deyək də, diqqəti olan bəzi regional oyunçuların da Azərbaycanla birlikdə, Türkiyə ilə birlikdə bu və yaxud digər məsələləri həll etməsinə gətirdi çıxardan amillərdən biridir ki, bu da əlbəttə ki, münasibə siyasi proseslərdə çox vacibdir. Biz unutmayaq ki, hal-hazırda dünya global nizam uğrunda mübarizə aparır. Biz unutmayaq ki, hal-hazırda hətta BMT Təhlükəsizlik Şurasındakı ölkələrin çıxışlarında da biz bunu bir daha sezdik, son bir ayda ikinci dəfə ki, hal-hazırda Cənubi Qafqazda hansı ölkələr olacaq? Cənubi Qafqazda hansı ölkələrə Azərbaycan yaşıl işıq verəcək? Cənubi Qafqazda hansı dövlətlərin maraqları qorunacaq sualları var və bu dilema qarşısında həm Amerika Birləşmiş Ştatları, həm Rusiya, həm Avropa İttifaqı, həm Fransası, Almaniyası, İranı və digərləri, Çini və s.ləri qalıbdır. Və son proseslərdə kim bizim yanımızda oldu? Son proseslərdə kim separatizmə qarşı mübarizə apardı? Bununla bağlı bəyanatlar verdi. Bütün bunlar əlbəttə ki, çox vacibdir. Və ən əsası, bugün Türkiyə öz prinsipial mövqeyini dünyaya ortaya qoyub. Baxın, Avropa İttifaqı ilə bağlı onlarda miqrant krizi var idi. Kimin istədiyi kim oldu? Türkiyə prezidentinin. Suriya ilə bağlı, İraq ilə bağlı, Türkiyənin təhlükəsizlik zonası ilə bağlı tələbi var idi. Kimin istəyi həyata keçirdi? Türkiyə prezidentinin. Çox təəssüflər olsun ki, NATO patriotları vermişdi Türkiyəyə. Türkiyənin ərazisində, yəni NATO-nun patriotları var idi. Amma təsəvvür edin, PKK, YPG, PYD, Türkiyə ordusuna, Türkiyə sərhədindən ötəsi hücum edərkən, NATO icazə vermirdi ki, həmin o patriotlardan Türkiyə hərbi maşını istifadə etsin. Amma indi heç patriotlara ehtiyac yoxdur. Türkiyənin hərbi gücü, hərbi texniki inkişafı göz önündədir və bütün dünya onların alıcısına çevrilibdir. Və digər məsələ. Onda cənab Ərdoğanın Naxçıvana bugünkü səfəri lokal antiterror tədbirlərindən sonra dünyaya bir mesaj sayıla bilər. Bu bəli, Naxçıvan Türkiyənin Azərbaycanı birləşdirən, biz unutmayaq ki, Azərbaycan və Türkiyəni həm də Zəngəzuru ona görə verdilər ki, Ermənistana Azərbaycan da Türkiyənin sərhədləri olmasın, Türkiyənin müharibədə erməniləri məğlub etməsi, Türkiyənin Rusiyanın anlaşması nəticəsində Azərbaycanın mübarizliyi, Naxçıvanların həmin dövrdə mübarizliyi nəticəsində müqavilələr imzalandı və Naxçıvan qaldı və bugün həm də həmin nöqtə Naxçıvan, Ordubad, Horadiz, Mehri yolu həm də Türk dünyasını birləşdirəcək, Türk dünyasının daha da bir yerdə olmasına,
inteqrasiya olmasına gətirib çıxardacaq amillərdən biri olacaqdır. Mən təsəvvür edə bilmirəm ki, dünyanın hansısa ikinci ölkəsində bu kimi kadrları hər kəs ekran qarşısında yaxından izləsin öz ölkələrinə bağlı ki, hansı ki öz ölkələrinin havalimanıdır, digər ölkənin lideri gəlir, onlara dost olan ölkənin lideri gəlir, onlar belə sevinclə, belə deyək də, yüksək ruh yüksəkliyi ilə və maraqla, diqqətlə izləyirlər. Məncə, bu yalnız və yalnız Azərbaycanlılara və türkiyələrə xasdır, çünki bizim münasibətlərdən daha isti münasibəti olan ikinci bir xalq və ikinci bir dövlətlərin adını biz çəkə bilmərik. Bu doğrudan da bütün dünyaya bir yaxşı nümunədir və ən əsası, Türkiyənin Cənubi Qafqazda olması, baxmayaraq ki, bir çoxları buna qıcıqla yanaşdı və s. Hətta mən bilirəm ki, bizim bəzi qonşularımız digər qonşuları ilə ünsiyyətləri zamanı qeyd edirdilər ki, onlar Cənubi Qafqazda Türkiyə faktorunun olmamasını istəyirlər. Onlar Rusiyadan Türkiyənin niyə bölgəyə gəlməsinə imkan verməsi ilə bağlı bir narahatlıqlarını bildirirdilər və s. Sadəcə olaraq bu artıq reallıqdır, amma həmin ölkələrdən fərqli olaraq, bəzi beynəlxalq qruplardan fərqli olaraq Türkiyənin bölgəyə gəlməsi sabitləşdiricidir. Türkiyənin bölgəyə gəlməsi sabitlik üçün gələcəkdə çox vacibdir və mən inanıram ki, bu sabitliyi biz artıq necə ki hal-hazırda görməkdəyik, bundan sonra da görməkdəyik. Əlbəttə ki, Türkiyənin Rusiya münasibətləri, Türkiyənin NATO münasibətləri, Türkiyə-Avropa İttifaqı və ABŞ münasibətləri də bu və yaxud digər şəkildə Cənubi Qafqazdakı hadisələrə təsir edəcəkdir. Və hal-hazırda baş verənlər onu göstərir ki, hər kəs Türkiyə ilə hesablaşmağı istəyir. Hər kəs Türkiyənin maraqlarını nəzərə alır. Baxmayaraq ki, ilki mərhələdə ola bilsin ki, onlar qeyd edirlər ki, yox, bu hansısa istəklər qəbul edilməzdir. Amma sonuçda bu qərarların, istəklərin həyata keçirməsini biz görməkdə oluruq. Rusiya və Türkiyə liderlərinin görüşündən sonra nələr baş verdi? Biz bütün bu proseslərə də nəzər yetirmək lazımdır. Türkiyənin hal-hazırda Mərkəzi Asiya, hansı ki Rusiya və Çinin marağında olan regiondur. Mərkəzi Asiyada həmin ölkələrlə hərbi texniki əməkdaşlığı hansı səviyyədədir? Bu məsələlərə diqqət yetirmək lazımdır. Bu yaxud digər şəkildə bugün Türkiyə, əlbəttə ki, ona yaxın olan digər dünya və regional lider ölkələrlə birlikdə hal-hazırda Avrasiyanın ortaq xəttində yeni bir idarəçilik modeli, yeni bir geosiyasi və geoiqtisadi model qurmaqdadır. Və həmin o modeldə əlbəttə ki, Azərbaycan da önəmli rollardan birini oynayır və Azərbaycan Mərkəzi Asiyanın Türkiyə inteqrasiyasında bir nömrəli açar olan ölkədir. Təsadüfü deyir ki, Cənab Prezident ötən həftə Mərkəzi Asiya ölkələrinin Məşvərət Şurası, hökumət başçılarının, dövlət başçılarının Məşvərət Şurasının icrasında iştirak etdi. İlk dəfə olaraq tarixdə Mərkəzi Asiya ölkələrinin bayraqları ilə birlikdə, bu Türk dövlətlərinin bayrağı deyə xatladım. Bəli. Çünki orada Türk dövlətləri də var idi, amma qeyri Türk dövlətləri də var idi. Onlarla birlikdə Azərbaycan bayrağının da olması artıq ölkəmizin yeni hədəflərində bəllidir. Və mən əminəm ki, Zəngəzurla bağlı məsələ həllini tutacaq. Elə Naxçıvana səfərin simbolik mahiyyətindən biri də ondan ibarətdir ki, həmin bölgə ətrafında son 200 ilə yaxın davam etməkdə olan o geosiyasi konfigurasiya darmadağın edilir, sabit, yeni, tarixə əsaslanmış, beynəlxalq hüquqa əsaslanmış, yeni kommunikasiya ilə bağlı, geosiyasiyyət ilə bağlı, geoiqtisadiyyat ilə bağlı yeni bir model, konfigurasiya və layihələr formalaşacaq və düzənlənəcək. Bəli, və elə sizin də qeyd etdiyiniz kimi, Azərbaycan və Türkiyə hər zaman beynəlxalq müstəvilərdə də bir-birlərinə dəstək olublar və elə bir qədər öncə lokal antiterror tədbirləri zamanında cənab Ərdoğanın BMT kürsüsündən Qarabağ Azərbaycandır torpağı deməsi məsələ qardaşlıq mövqeyi idi və bütün dünyanın gözü qarşısında Türkiyə prezidenti Azərbaycanın haqlı mübarizəsində yalnız olmadığını göstərdi. Bakı bildirdi. Və Ankara hər zaman beynəlxalq platformalarda bir-birini dəstəklərini ediblər, bir-birinə güvənməyin heç də təsadüfü olmadığını sübut ediblər. Əlbəttə ki, Azərbaycan üçün ağır günlərdə onun yanında kimin olması və Türkiyənin burada çıxışları çox vacib idi. Azərbaycan və Türkiyə son anlarda biz bilirik ki, hər zaman, bütün çətin dövrlərdə bir-birinin yanında oldu. Bu, Türkiyədəki zəlzələdə də oldu. Azərbaycanın 44 günlük müharibəsində Türkiyənin xeyir duası və Türkiyənin mənəvi bizə yanımızda
qarşımız olması ilə də özünü göstərmiş oldu və ən nəhayət bugün bölgə daha da suverenləşir. Baxın, Azərbaycanda bugün təkcə Türkiyə ilə hərbi texniki əməkdaşlıq yoxdur. Biz Şuşa bəyannaməsinə toxunduq. Şuşa bəyannaməsi də Azərbaycana hücum Türkiyə hücumdur və əgər kimsə Azərbaycana hücum edərsə, kimsə Naxçıvana hücum edərsə, kimsə Lənkərana hücum edərsə, avtomatik olaraq öz qarşısında Türk ordusunu görəcəkdir və həmin güclər bunu başa düşsünlər. Heç kəsə güvənməsinlər, çünki dünyanın ən güclü ölkəsi, dünyanın ən güclü piyadası olan, əskəri olan ölkə, artıq dünyanın ən güclü, hətta hava istiqamətində güclü olan ordularından biri məhz Türkiyədir. Ona görə bilsinlər ki, Şuşa bəyannaməsi Türkiyə və Azərbaycanı qoruyur. Və digər istiqamət ondan ibarətdir ki, artıq son 3 ildə Azərbaycan Müdafiə Nazirliyində, Azərbaycan ordu sistemində ciddi şəkildə artıq yeni demək yanaşmalara üstünlük verildi. Bu, Türkiyə ordu modelinin götürülməsi, Türkiyə ordusu ilə sırf olaraq kadr məsələlərində, digər məsələlərdə təcrübənin həyata keçirilməsi, təcrübənin nümunə kimi götürülməsindən ibarətdir ki, bu da əlbəttə ki, çox vacibdir. Çünki kadr siyasəti ümumiyyətlə hər bir ölkənin suverenliyi, hər bir ölkənin təhlükəsizliyi üçün vacib istiqamətlərdən və vacib nüanslardan biridir. Və Rəcəb Tayyib Ərdoğanın vaxtının belə az olmasına baxmayaraq, işinin çox olmasına baxmayaraq Naxçıvana gəlməsi, cənab prezidentin Bakıdan Naxçıvana səfər etməsi əlbəttə ki, bunu göstərir ki, onlar heç də salamlaşmaq üçün Azərbaycanın çox vacib nöqtəsində görüşmürlər. Bu, heç də salamlaşma təkcə tədbiri deyil. Bu, heç də təkcə simbolik bir görüş deyil, diyaloq deyil. Bu, mühim layihələrin müzakirə ediləcəyi, Avrasiyanın orta xəttinin demək, gələcəyini dəyişəcək, Avrasiyanın orta xəttində tarixi ədalətin bərpa ediləcəyi və əlbəttə ki, səmərəli olan bir görüş kimi tarixə düşəcəkdir və əlbəttə ki, biz bunu sevinclə çox qarşılayırıq və başa düşürük ki, bu görüş Azərbaycanın təhlükəsizliyi üçün çox vacibdir. Çünki Azərbaycanın təhlükəsizliyində hal-hazırda ciddi adımlar atmaq lazımdır. Unutmaq olmaz ki, hal-hazırda Rusiya və Ukrayna arasında müharibənin getdiyi bir fonda, İran ətrafında müxtəlif proseslərin həyata keçirildiyi, Əfqanistanda, Pakistan, Hindistan istiqamətində məlum hadisələrin olduğu bir vaxtda dünya yeni bir model axtarır və eyni zamanda dünya oturuşmuş bir siyasi proseslərin istiqamətinə gedir. Hal-hazırda bilirik ki, bir qütblü, iki qütblü, çox qütblü dünya modelləri müzakirə edilməkdədir. ABŞ və Rusiya arasında konfrontasiya, Avropa İttifaqı Rusiya arasında konfrontasiya davam etməkdədir. Amma bütün bu konfrontasiyaların sonu da var başlanğıcı olduğu kimi. Artıq 2025-ci ildən təxminən başlayaraq, Cənubi Qafqazın gələcəyi ilə bağlı da, Mərkəzi Asiyanın gələcəyi ilə bağlı da bu və yaxud digər adımlar atılacaq. Bu və yaxud digər adımların atılması isə Türkiyənin gücündən həmdası olacaq. Türkiyənin Cənubi Qafqazda prinsipial mövqeyi sona qədər ortaya qoymasından asılı olacaq. Biz unutmayaq, 1918-ci ildə Cənubi Qafqazda proseslərdə Türkiyənin rolu nədən ibarət oldu? Həmin dövrdə Osmanlı dövləti məğlub oldu deyə Türkiyə Cənubi Qafqazdan çəkilməsi ilə Qafqaza kimlər gəldi? Biz unutmayaq, 1920-ci illərin əvvəllərində Naxçıvanla bağlı, Cənubi Qafqazla bağlı yenə də artıq Türkiyənin, Türkiyə Cümhuriyyətinin, Atatürk'ün rolu nədən ibarət oldu və daha sonraki prosesləri nəyə gətirib çıxartdı? 1980-90-cı illərə də aid biz eyni hadisələri, eyni məsələləri nümunə olaraq qeyd edə bilərik və nəhayət bugün. Ona görə Bakı və Ankara daha da sıx tellərlə bir-birinə bağlı olmalıdırlar. Türkiyə lideri, belə deyək, hər zaman ayaqda olaraq Türkiyə xalqının bölgədə lideri olaraq Anadolu'da, Türkiyə Respublikasının Cumhuriyyətində əlbəttə ki, mən düşünürəm ki, öz ardıcıl siyasətini davam etdirəcəkdir və cənab prezidentin çox incə, çox həssas, çox sərras şəkildə beynəlxalq prosesləri bilməsi, bunu duyması əlbəttə ki, bu bir başqa tarixdir. Bu kitablara yazılacaq düşünürəm ki, çünki heç kəs düşünmürdük ki, hətta bizə yaxın və uzaq ölkələr ki, Azərbaycan 24 saata qədər bir vaxt ərzində
öz hədəflərinə sərrastcasına çalacaq. Herkes müzakirə edirdi. 2025-ci ildən sonra sülh məramları məsələsi necə olacaqdır? Xankəndində nə zaman Azərbaycan bayrağı asılacaqdır? Separatçıların aqibəti necə olacaqdır? Azərbaycan və Ermənistan arasında sülh müqaviləsi nə vaxt imzalanacaq? Müxtəlif ölkələr bizə təhdid edirdilər. Ermənistan daha çox Azərbaycanın diqqətini Zəngəzur istiqamətinə çəkmək istəyirdi. Beynəlxalq deməli miqyasda Azərbaycana qarşı Azərbaycanın Ermənistana hücum etməsi ilə bağlı belə deyək də müxtəlif mülahizələr irəli sürülürdü. Belə olan təqdirdə biz nə etdik? Diqqətlər Zəngəzurda olarkən Azərbaycan Qarabağın dağlıq hissəsində onların terroruna cavab olaraq çox vacib bir belə deyək, fəaliyyət həyata keçirdi və bunun da nəticəsini gördük və həmin o BMT Təhlükəsizlik Şurasında olsun, dünya miqyasında olsun, bu və yaxud digər ölkələrin Azərbaycana dəstəyi də bir daha onu göstərdi ki, diplomatiya mümkün olmayanı belə bacarmaq, mümkün olmayanı belə mümkün etməkdir. 30 il əvvəl Qarabağda müharibə olarkən ermənilərin yanında hansı ölkələr idi? Kimlər Azərbaycana qarşı sanksiya həyata keçirirdilər? Kimlər ermənilərə silah verirdilər? 100 il əvvəl kimlər erməni dövlətinin yaradılmasında, qurulmasında müstəsna xidmətləri oldu? Kimlər Zəngəzuru Ermənistana verdi? Amma həmin o ölkələrin bugün 2023-cü ildə kimin yanında olması, həmin o ölkələrin bugün 2023-cü ildə Zəngəzura baxış bucağının, Qarabağa baxış bucağının tamamilə fərqlənməsi, həmin ölkələrdə bundan əvvəl olan hakimiyyətlərdən fərqlənməsi bu nəyin hesabına başlayırdı? Bu əlbəttə ki, Azərbaycan prezidentinin onlarla apardığı rasional siyasətlə, diyaloqla baş tutdu. Və mən əminəm ki, heç kəs bunu təxmin belə etməzdi. Zamanında Azərbaycanda bir qrup özlərini siyasətçi adlandıran şəxslər dırnaq arasında müxalifətin müxtəlif qrupları Bakını təhrik etmək istəyirdi ki, biz geosiyasi vektorları seçək. Biz bu və yaxud digər hərbi təşkilatda olaq. Azərbaycanı qınayırdılar ki, niyə 2011-ci ildə biz qoşulmama hərəkatına üzv olduq. Bizi NATO-ya səsləyirdilər və s. Amma uzaq görən siyasət ondan ibarət idi ki, məhz 2011-ci ildə Azərbaycan qoşulmama hərəkatına üzv olaraq Qarabağdakı Zəngəzurdakı gələcək qələbəsini əldə etmiş oldu. Həmin dövrdə Azərbaycan bu və yaxud digər ölkələrlə müxtəlif layihələr həyata keçirərək, dialoqda müxtəlif ortaq məxrəclərə gələrək, məhz bugünkü 2023-cü ildəki sentyabr qələbəsinin əsasını qoymuş oldu və əlbəttə ki, bunu hələ ki qələbələr tək deyil, yeganə deyil, bizim son sevinəcəyimiz bir şad xəbərlər deyil. Elə bu həftədən başlayırıq, digər xəbərlər də bizi sevindirəcək. Bəli, siz bəzi narahatlıqlara toxundunuz. Bu narahatlıqların içində Qarabağın erməni əsilli sakinlərinin aqibəti də var idi. Bir qədər öncə siz bizim əməkdaşımızın süjetindən bəhs etdiniz. Və o süjetdən də tam aydın görünürdü ki, Qarabağın erməni əsilli sakinləri bu dəhlizdən tam, Laçın dəhlizindən tam təhlükəsiz şəkildə keçidi təmin olunub. Bununla bağlı mən də bu gecə Twitterdə deməli paylaşım etmişdim və çox azərbaycanlı informasiya təbliğatı çərçivəsində beynəlxalq miqyasda ingilisində və s. paylaşımlar edir. Çünki Azərbaycanı güya ki, blokadada və s. günahlandırırlar. Baxın, elə ermənilər də baxsın, Qarabağdakı ermənilər də, Ermənistandakı ermənilər də, azərbaycanlılar 1987-ci ildən başlayaraq Ermənistan SSR-dən hansı vəziyyətdə qovulurdular? Bəli. 1990-cı illərin əvvəllərindən Qarabağda öz torpağımızdan hansı vəziyyətdən qovulurduq? Və bugün ermənilər Azərbaycan torpağından hansı vəziyyətdə könüllü olaraq qovulmurlar? Könüllü olaraq bölgəni tərk edirlər. Bəlkə də bəziləri qayıdacaq. Hansı yolla? Sivil yolla. Çünki Azərbaycan əskəri erməni əskəri kimi, hansı ki onları əskər demək də olmaz. Çünki əskər qarşısında olan silahlıya atəş açan, qarşısında olanla mübarizə aparan bir şəxsdir. Bizim əskər həmin o ada layiqdir. Onlar isə qadınlara qarşı, silahsızlara qarşı, mülki əhaliyə qarşı. Bəli, qarşısında... Zaur bəy, çox üzr istəyirəm. Biz artıq cənab prezident İlham Əliyevi ekranlarda görürük. Prezident İlham Əliyev, Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın bəli, qarşılamaq üçün təyyarəsinə doğru hərəkət edir və hazırda bir qədər sonra iki ölkə liderinin görüşü baş tutacaq. Bəli.
Bəli, biz kadrları canlı olarak təqdim edirik. Naxçıvan Hava Limanında Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın karşılanma mərasimidir. Bəli, artık biz Türkiye liderini de ekranlarda görürük. İki ülke liderinin görüşü baş tutur bu görüş, həm də tarixi bir görüşdür. Bu görüşdə bir çox məsələlər müzakirə ediləcək, regional və qlobal məsələlər. Xüsusilə Qarabağdakı son hadisələr. Bəli, hər zamanki kimi səmimi görüşü görürük. Naxçıvanda belə yağış çox nadir hallarda yağır. Bu ruzi deməkdir, bu bolluq deməkdir. Bəli, necə deyilər, ruzi bərəkət rəmsidir yağış. İki ölkənin planlarının həyata keçirəcəyinin bir müjdəçisidir. Bəli. Buna da biz çox inanaq. Güzel. Ve elbette ki bu mehriban kadrlar bilirik ki hiç yanında yoktu ve ümumiyyətlə prezidentin diğer ülkenin prezidentini təyyarədən çıxarkən karşılaması bu artık beynəlxalq diplomatik protokollar vs. kimi protokollarda, səfər protokollarında artık rast gəlinmir. Ümumiyyətlə belə bir dostluğun dünyada bənzəri yoxdur. Həm liderlər səviyyəsində, ölkə liderləri səviyyəsində, həm xalqlar səviyyəsində. İstər Türkiye xalqı, istər Azərbaycan xalqı, bir daha qeyd edirik hər zaman. Bu çünkü qardaşlıq nümunəsidir. Bəli, əsl qardaşlıq mövqeyidir. Və bu bütün dünyaya siqnaldır. Mən əminəm ki, biz nə qədər sevinclə bu kadrlara baxırıqsa, bizi sevməyən düşmənlər bu kadrlardan çox böyük narahatçılıq duyurlar. Bəli, məyus olurlar. Bəli, biz canlı olarak Naxçıvan Hava Limanından görüntüləri sizə təqdim edirik. İki ölkə lideri Türkiye ve Azerbaycan prezidentlerini hazırda ekranlarınızda görürsünüz. Bəli, dövlət başçıları. Bir qədər sonra müəyyən tədbirlər, bir sıra məsələlər keçiriləcək. Qarabağdakı son hadisələr ətrafında təbii ki fikir mübadiləsi aparılacaq. Dövlət başçılarının iştirakı ilə İğdır-Naxçıvan qaz kəmərinin təməl qoyma mərasiminin keçirilməsi də nəzərdə tutulur. Bəli, Zahir bəy, müzakirəmizi davam edək. Bəli, elə istərdik ki, bu görüntüləri şərh edəsiz. Ümumiyyətlə, Türkiyə-Azərbaycan münasibətlərinin bugünkü əlaqələrindən. İndi biz həmin hər kəs, açığı biz ekspertlər də çox maraqlıdır. Bağlı qapılar arxasında məsələləri müzakirə ediləcəyi. Çünki burada gözləntilər bir neçə istiqamətdədir. Bununla bağlı erməni xüsusilə mediası, İran mediası, Rusiya mediası, Fransa, ABŞ mediası müxtəlif mülahizələr yazmaqdaydılar, fikirlər bildirməkdəydilər. Xüsus Zəngəzurla bağlı müxtəlif istiqamətlərdə narahatlıqlar çoxdur. Çünki Recep Tayyip Erdoğan'ın BMT tribunasından və eyni zamanda Türkiyədəki çıxışı zamanı bu istiqamətdə də bir belə deyək də ismarıcı olmuşdu. Və Azərbaycan tərəfində bu istiqamətdə daima ismarıcıları vardı. Və bu kontekstdə mən düşünürəm ki, elə bizim də gözləyə biləcəyimiz ola bilsin ki, bunu açıq şəkildə qeyd edilməsin. Bu, məhz Zəngəzur yolu ilə bağlı, həmin istiqamətlə bağlı iki ölkənin gələcəklə bağlı qəti şəkildə əldə edəcəyi tədbirlərdir. Bu, dəmir yolu və avtomobil yolu ilə bağlıdır. Bu istiqamətdə bilirik ki, Azərbaycan tərəfindən əvvəldən problem yox idi. Problem ondan ibarət idi ki, çox təəssüflər olsun ki, Ermənistan tərəfi Rusiya və Avropa İttifaqı, daha doğrusu Rusiya və Qərb istiqamətindəki geosiyasi konfigurasiyalar fonunda bilmirdi nə etsin və Qərbin öz tələbləri var və Qərb bunu istəyirdi ki, Ermənistan yurisdiksiyası tərkibində etsin. Əvəzində Rusiyanın isə istəkləri ondan ibarət idi ki, üç tərəfli bəyanata uyğun olaraq Zəngəzur dəhlizinin təhlükəsizliyi məhz Rusiyanın xüsusi xidmət orqanları tərəfindən və təhlükəsizlik orqanları tərəfindən həyata keçirsin. Hər halda bu Azərbaycanın problemi deyil, bu Ermənistanla həmin ölkələr arasında olan bir belə deyək də ixtilafdır, fikir ayrılığıdır xüsusilə hal-hazırda Nikol Paşinyanın ciddi şəkildə çox kobud geosiyasi səhvlər etdiyi bir dönəmdə. Amma bizim istəyimiz isə ondan ibarətdir ki, və bizə başa düşürlər ki, regiona yaxın olan bəzi ölkələr, xüsusilə Rusiyada son zamanlar daha yaxşı başa düşməkdədir ki, bəzi məsələlər onsuz da həll ediləcəkdir. Bu məsələləri həll etmək üçün Azərbaycanla Türkiyə ilə birlikdə həyata keçirsələr, onlar hadisələri bölgədəki bu proseslərdə rol almış olacaqlar, iştirak etmiş olacaqlar. Ona görə düşünürəm ki, bu həm də üçüncü ölkələrin də proseslərə qoşulması ilə nəticələnəcəkdir. Eyni zamanda hərbi təhlükəsizliyi ilə bağlı, yəqin ki,
bir sıra karakterlerle bağlı meseleler müzakirə ediləcəkdir. Bu Azərbaycanın hərbi təhlükəsizliyi Azərbaycan üçün qırmızı çizgilərin nədən ibarət olmasıdır. Sözsüz ki, sizin də vurguladığınız kimi Qarabağın dağlıq hissəsindəki çağırışlar, Qarabağın dağlıq hissəsində mərhələli şəkildə ermənilərin reintegrasiyasının nədən ibarət olacağı, gələcəkdə bölgənin mənzərəsinin, Qarabağdakı bölgədəki mənzərənin nədən ibarət olacağı da mövzu olacaqdır. Unutmayaq ki, yeri gəlmişkən Zaur bəy, bizim hazırda Türkiyə ilə bağlantımız olacaq. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Azərbaycana, Naxçıvan Muxtar Respublikasına səfəri təbii ki, qardaş ölkənin siyasi ictimai dairələrinin əsas gündəmidir və indi biz Ankara'ya bağlanırıq. Xüsusi müxbirimiz Yalçın Tahiroğlu səfər zamanı müzakirə ediləcək mövzuların ekspertlər tərəfindən necə dəyərləndirildiyindən danışacaq. Yalçın bəy, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir sizi və hörmətli tamaşaçılarımızı Ankara'dan salamlayırıq. Bugün Ankara'nın da diqqəti Azərbaycandadır, Naxçıvandadır. Çünki Azərbaycan ve Türkiye prezidentlerinin görüşleri her zaman büyük önem kəsb edir. Bugünkü görüşün ise ötən həftə Azərbaycan Milli Ordusunun Qarabağda həyata keçirdiği uğurlu antiterror tədbirlərindən sonraki dövrə təsadüf etməsi təbii ki bu görüş olan diqqəti daha da artırır. Türkiye'nin nüfuzlu kütləvi informasiya vasitələri, ictimaiyyət nüfuzlu ekspertler bu görüşü diqqət mərkəzində saxlayır. Hal-hazırda biz de Ankara'daki Hacı Bayram Veli Üniversitesi'ndeyiz. Bu üniversitenin nüfuzlu profesörlerinden Zakir Afşar efirimizin konağıdır. Hocam çok teşekkür ederiz yayınımıza katıldığınız için. Ziyaretle ilgili siz neler düşünüyorsunuz? Teşekkür ederim. Bu hepimiz için çok önemli tarihi günler yaşıyoruz. Şu anda bütün dünyanın olduğu gibi Türkiye'nin de Azerbaycan'da gözü kuşkusuz ki Naçıvan'dadır. Niye? Şundan dolayı iki değerli cumhurbaşkanı bir araya gelmişlerdir ve bütün dünya açısından çok önem taşıyan, değer taşıyan Naçıvan koridoru ile ilgili, Zengezur koridoru ile ilgili bir görüşme gerçekleştirmektedirler. Naçıvan Iğdır gaz boru hattı fevkalade önemlidir. Diğer taraftan Naçıvan askeri kompleksinin yenilenmesi faaliyeti fevkalade önemlidir. Ama esas Kafkasya'ya barışı getirecek, huzuru, zenginliği getirecek olan Kafkasya'nın ötesinden de Orta Asya'ya yine bu zenginliği getirecek olan, barışı getirecek, huzuru getirecek olan şey nedir? Zengezur koridorunun açılmasıdır. Bu 44 kilometrelik yolla ilgili olarak iki liderin teması fevkalade önemlidir. Kararlılık vurgusu fevkalade önemlidir. Bu görüşmenin neticesinde ben görüyorum ki çok olumlu gelişmeler hızlı bir şekilde gerçekleşecek ve bu koridor açılacaktır. Çok teşekkür ederim yayınımıza katıldığınız için. Azerbaycan'daki, Naxçıvan'daki görüşle bağlı kardeş Türkiye'deki reaksiyaları çatdırmaya devam edeceği söz yeniden sizdedir. Təşəkkür edirik sizə Yalçın, xatırladaq ki, xüsusi müxbirimiz Yalçın Tahiroğlu Ankara'dan bizimlə birbaşa bağlantıdaydı və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanı Naxçıvanda Naxçıvan Muxtar Respublikasının sakinləri də böyük ruh yüksəkliyi ilə qarşılayıblar və təəssüratları hazırda bizimlə birbaşa bağlantıda olan əməkdaşımız İlham Vəliyev bizə çatdıracaq. İlham, hər vaxtınız xeyir, eşidirik sizin məlumatlarınızı. Hər vaxtınız xeyir olsun, sizi Naxçıvandan salamlayırıq. Bugün şəhərdə yüksək əhval ruhiyyə mövcuddur. Bildiyiniz kimi Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycan Prezidenti İlham Əliyevin dəvəti ilə Naxçıvanda səfərdədir. Təbii ki, Azərbaycanın Qarabağda apardığı lokal antiterror tədbirlərindən sonra Erdoğanın, yəni Cənab Erdoğanın Naxçıvana səfəri böyük əhəmiyyət kəsb edir. Görüş zamanı bir sıra məsələlər müzakirə olunacaq, regional və beynəlxalq məsələlər, həmçinin lokal antiterror tədbirlərindən sonra separatçıların təşkilatı prosesi müzakirə olunacaq. Bildiyiniz kimi Naxçıvan 30 ildən çoxdur ki, blokada şəraitində yaşayır və Naxçıvandan Azərbaycanın digər bölgələrinə getmək üçün sadəcə hava yolundan istifadə olunur və bugün elə Naxçıvanın blokadadan çıxması üçün tarixi şərait mövcuddur. Çünki iki qardaş ölkənin prezidenti Naxçıvanda görüşür. Türkün qapısı Naxçıvanda görüşür və təbii ki, görüş zamanı Zəngəzur dəhlizinin açılması mövzularda müzakirə olunacaq. Bizim çatdıracaqlarımız bunlar idi. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik sizə İlham. Naxçıvandan birbaşa bağlantıda xüsusi müxbirimiz İlham Vəliyev idi.
Ve daha bir şad haberi size çatdırmak istedim. Hörmətli tamaşaçılar, Şuşa şehri 2024-cü il için İslam dünyasının medeniyet paytaxtı elan edildi. Qətərin paytaxtı Doha'da keçirilən İslam dünyası medeniyet nazirlerinin 12-ci konferansında iştirakçıların yekdil rəyi ilə bu elan olundu. İndi biz Qətərə bağlanırıq. Əməkdaşımız Kamil Eldaroğlu bizimlə birbaşa bağlantıdadır. Kamil, hər vaxtınız xeyir. Salam, vaxtınız xeyir olsun. Bəli, hazırda biz ASTV Xəbər komandası olaraq Qətərin paytaxtı Doha şəhərindəyik. Ötən xəbər buraxılışımızda biz sizə Doha'nın məhz bugün çox əlamətdar bir tədbir sahibliyə etdiyi ilə bağlı mühüm məlumat verdik və bildirdik ki, hazırda Doha'da İslam dünyasının mədəniyyət nazirlərinin 12-ci toplantısı keçirilir və bu toplantıda bir sıra məsələlər müzakirə olundu və toplantının əsas məqamlarından biri də xüsusilə 2024-cü ildə İslam dünyasının mədəniyyət paytaxtının elan olunması ilə bağlı idi ki, məhz bu siyahada bir neçə şəhər var idi və onlar öz namizədliyini irəli sürmüşdü. Təbii ki, Azərbaycan da məhz namizəd şəhərlər arasında Şuşa şəhərini namizəd olaraq irəli sürmüşdü və qeyd eləmək istəyirəm ki, yeşdil səslə Şuşa şəhəri 2024-cü il üçün İslam dünyasının mədəniyyət paytaxtı elan olundu məhz bu zalda təxminən bir neçə dəqiqə bundan öncə. Hazırda nazirlərin toplantısı davam edir. Ümumilikdə ASTV Xəbərə ekskluziv müsahibə verən İSESKO-nun baş direktoru Salim İbn Məhəmməd Əl-Maliki bildirdi ki, Şuşa şəhərinin 2024-cü il İslam dünyasının mədəniyyət paytaxtı elan olunması münasibətilə Azərbaycan Respublikası Prezidenti İlham Əliyevi, Birinci Vitse Prezident Mehriban xanım Əliyevanı və ümumilikdə bütün Azərbaycan xalqını təbrik edirəm. Eyni zamanda o əlavə elədi ki, Şuşa şəhəri nəinki Azərbaycanın, türk dünyasının, eləcə də bütün İslam dünyasının artıq mədəniyyət paytaxtıdır. Çünki Şuşa şəhəri əzəldən elə mədəni bir şəhər olub və Şuşa şəhərində mədəniyyət hər zaman ön planda olubdur. Ümumilikdə Qətərdən, xüsusilə də Doha'dan Şuşa zirvəsinə baxdıqda, xüsusilə Şuşa zirvəsində olan o mədəni amilləri görmək mümkündür. Eyni zamanda Şuşa zirvəsindən Doha'ya baxdıqda və gördüyümüz mənzərə isə İslam dünyasının mədəniyyət beşiyi nəzərimizdə qalır. Ümumilikdə bir məsələyə də toxunmaq istərdim ki, məhz toplantı çərçivəsində digər məsələlərə də toxundu. Xüsusilə də İslam dövlətləri arasında mədəni əlaqələrin inkişaf etdirilməsi istiqamətində. Bugünkü mövcud durum nədən ibarətdir? Daha bundan sonraki illər ərzində hansı addımlar atılmalı və inteqrasiya prosesi hansı məcrada inkişaf etdirilməlidir? Bax, bu istiqamətdə və mövcud problemlərlə bağlı çox mühüm məsələlər müzakirə edilir və bu məsələlərin həlli istiqamətində də çox önəmli fikir mübadilələri aparılır və qeyd etmək istəyirəm ki, Azərbaycana da məhz bu toplantıda Azərbaycan Mədəniyyət Naziri Adil Kərimov və onun nümayəndə heyəti təmsil edir. Az öncə də Azərbaycan Mədəniyyət Naziri məhz toplantıda çıxış elədi və Şuşa şəhərinin Azərbaycan Mədəniyyət Paytaxtı seçilməsi eyni zamanda İslam dünyasının Mədəniyyət Paytaxtı seçilməsi münasibətilə öz təşəkkürünü bildirdi ki, ümumilikdə 30 illik işğal dönəmində Şuşa şəhəri ermənilər tərəfindən Şuşadakı olan tarixi abidələr, mədəniyyət abidələri darmadağın edilib və 30 ildən sonra Azərbaycanın müzəffər ordusu öz torpaqlarını işğaldan azad etdikdən sonra son 3 il ərzində Şuşa şəhərində köklü dəyişikliklər baş verib və həmin mədəniyyət abidələri, tarixi abidələr yenidən əvvəlki görkəminə qayıtması üçün Azərbaycan hökuməti dövlət tərəfindən mühüm addımlar atılır. Hazırda toplantının ikinci sessiyası öz işinə başlayıb və burada da bir sıra məsələlər müzakirə olunur. ASTV Xəbər komandası olaraq isə biz sizə ən son məlumatları təqdim elədik. Qeyd etmək istəyirəm ki, günün bizim üçün ən mühüm xəbəri məhz bir daha vurğuluyuram. Şuşa şəhərinin İslam dünyasının mədəniyyət paytaxtı seçilməsi oldu ki, bu xəbəri məhz ASTV Xəbər komandası olaraq biz Doha'dan birbaşa olaraq sizə təqdim eləyə bildik. Hələlik mənim bu sahada təqdim eləyəcəyim xəbərlər bu qədər. Buyurun, söz sizdədir.
Bəli, bu əlamətlər hadisə ilə bağlı həm sizi, həm bütün həmvətənlərimizi təbrik edirik. Bir daha qeyd edək ki, Şuşa şəhəri İslam dünyasının mədəniyyət paytaxtı elan olundu və Qətərdən, Dohadan bizimlə birbaşa bağlantıda əməkdaşımız Kamil Eldar oğlu idi və hörmətli tamaşaçılar, hazırda sizə son dəqiqə məlumatını çatdırmaq istəyirik. Bu dəqiqələrdə aldığımız məlumata görə bugün Xocalı şəhərində Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərin nümayəndələri ilə görüş artıq yekunlaşıb. Əməkdaşlarımız görüşü an-ban izləyiblər və təfərrüatları irəliləyən dəqiqələrdə ASTV Xəbərin növbəti buraxılışlarında sizə tam təfsilatı ilə çatdıracaq. Və hazırda efirimizin davamında əsas məsələ tokşousu həmkarım Tofiq Abbasovun təqdimatında diqqətinizə görə minnətdarım.